Deyə qulu qardaş, sağ dediyim heyvanlar bu heyvanlardır. 260 heyvandır, 260. Heyvan Kəlbəcərdən 10 gündür gəlib. Elə bir yer biraz məhduddur, ona görə satırıq. Yəni bir yerdən yekun qiymət 350 ilə verərəm. Yəni o qırıq-qırıq satmamaq şərti ilə də yəni istəyirəm bir yerdən topa satılsın. İçində 5-6 dənə ana qoyunum var. Qalan hamısı cavan heyvandır. 1, 2, 3 belə doğmuş heyvanlardır. Deyə yəqin indi baxanda bilirsiniz də. Deyə qomra şişək. Deyə bu şişəkdir. Deyə boz kərə, sarı kərə bunlar hamısı şişəkdir. 3.50 ilə də bir yerdən verərəm. Topa alan olsa bir yerdən 3.50 ilə verərəm. Dedim videosunu çəkib at, mən də çəkib atıram. İçində 5-6 dənə də quzu var, o altında pay gedir. Əmliklər yəni saya gəlmir, altında pay veririk. Yəni bunun belə münasib qiymətə qoymaq da fikrim odur ki, tez yaxın vaxt satılsın.